Bakıda növbəti köçürülmə prosesinə başlanılacaq. Qazetas media istinadən bildirir ki, söhbət paytaxtın Yasamal rayon ərazisindən gedib. İnşaatçılar metro stansiyası üzərindəki qəzalı 5 mərtəbəli binalar söküləcək. Yasamal rayon icra hakimiyyəti aparatının şöbə müdürü Xaqan Teymurovun sözlərinə görə, bununla bağlı aidiyyatlı qurumlar tərəfindən qəzalı binaların siyahıya alınması ilə bağlı tapşırılıq verilib. İstismar müddəti bitmiş qəzalı binalar siyahıya alınıb və artıq aidiyyatı üzrə təhvil verilib. Xaqan Teymurovun qeyd etdiyinə görə, sakinlərin köçürülməsi istiqamətində iş adamları ilə danışıqlar aparılacaq. Əgər tərəflər qarşılıqlı razılığa gələ bilsələr, sakinlər həmin binada yeni təmirli mənzillərlə təmin olunacaq və yaxud sakinlərə kompensasiya ödəniləcək.